Salam, hər vaxtınız xeyirli olsun. Biz də sizi və bizi izləyən bütün tamaşaçılarımızı mədəniyyət paytaxtımız Şuşa şəhərindən salamlayırıq və Şuşanın işğaldan azad olunmasından sonra məhz bu şəhər çoxlu sayda demək olar ki, silsilə mötəbər tədbirlərə ev sahibliyidir və bu tədbirlərdən biri də bugün reallaşır. Məhz artıq start götürmüş bir tədbirdir. Demək, Şuşa şəhərində Qarabağ regionunun bərpası və inkişafına həsr olunmuş Şuşa Türk Biznes Forumu keçirilir. Artıq forma start verilibdir və forum Türk dövlətləri Təşkilatının, Türk Ticaret ve Sənaye Palatasının, Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyinin dəstəyi, həmçinin KOBİA'nın, Azərbaycan Sahibkarlar Təşkilatları Milli Konfederasiyasının birgə təşkilatçı dəstəyi ilə baş tutur və burada Azərbaycanla yanaşı Türkiyə, Qazaxıstan, Özbəkistan və Qırğızıstan nümayəndələri, yəni iştirak edəcək və bununla paralel olaraq həm də Macaristan'dan olan müşahidəçi kimi nümayəndələrində iştirakı yəni gerçəkləşir. Bu forumun əsas məqsədi demək Türk dövlətləri arasında iqtisadi, biznes və investisiya əlaqələrini daha da dərinləşdirmək, sahibkarlar arasında dialoqu, təşviqini həyata keçirmək, Qarabağ regionunun iqtisadi və sərmayə potensialının xarici iş adamlarına təqdim etməkdən ibarətdir. Əlbəttə ki, burada müzakirələr aparılacaq, qarşılıqlı fikir mübadilələri həyata keçiriləcək. Qarabağın ümumiyyətlə sənaye potensialı, iqtisadi potensialı ilə bağlı qonaqlara məlumatlar veriləcəkdir və forum çərçivəsində demək Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonunda investisiya imkanları mövzusunda xüsusi sessiyada həyata keçiriləcək və hələ ki forum yeni start götürübdür. Qarşıdakı xəbər saatlarına yəqin ki sizə əlavə məlumatları burada nələr müzakirə olundu, nəticələr və gözləntilər nədən ibarətdir. Bununla bağlı ətraflı məlumat verməyə çalışacağıq və çalışacağıq ki həm də forum iştirakçılarının istər yəni Qazaxıstandan, Türkiyədən, Qırğızistandan, Özbəkistandan həm də Macaristandan olan qonaqların da fikirlərini öyrənək və qarşıdakı xəbər saatlarında yəqin ki bunları sizə çatdıra biləcəyik.